Salam, hər vaxtınız xeyir əziz izləyicilər, xoş gəldik. Bugünkü dərsimiz nuklein turşularıdır. Bu gün sizlərə nuklein turşularının bir növü olan DNA haqqında məlumat verəcəm. Nuklein turşuları canlılarda irsi informasiyaların saxlanılması və nəsildən-nəsilə ötürilməsini təmin edən üçzəncirli molekuly təbii biopolimerlərdir. İlk dəfə Mişir tərəfində ölmüş leukoslər nüvəsində tapılmışdı. Nuklein turşuların iki növü var: DNT və RNT. RNT-nin üç növü var. Məlumat RNT-si, nəqliyyət RNT-si və ribosom RNT-si. Qeyd etdik ki, nuklein turşuları polimer birləşmələrdir. Nuklein turşularının monomerləri nukleotiddir. Əgər polimer birləşmələri uzun bir zəncir kimi təsəvvür etmək mümkün olsaydı, həmin zəncirin tək bir halqası monomer olardı. Nukleotidlərin tərkib hissələrinə azot əsasları, pentoz və fosfat turşu qallığı daxildir. Əriyözü azot əsaslarına purin, kiçik ölçülü azot əsaslarına pirimidin deyilir. Purin azot əsaslarına adenin, guaninin, pirimidin azot əsaslarına timin, sitozin və urasil aiddir. Nukleotidlərin tərkibə daxil olan karbohidratsa isə pentozalardır. Pentozlar ya ribozsa, elə də deoksiribozadır. Yəni DN-nin nukleotidlərində karbohidrat deoksiribozdan, RN-nin nukleotidlərində karbohidrat ribozdan ibarət olacaq. İndi isə DN-nin quruluşuna nəzər salaq. Irsi məlumatların saxlanılması və gələcək nəslə ötürilməsində DN-t əsas rol oynayır. DN tik zəncirlidir. Bu DN-nin bir zənciri, bu isə digər zənciridir. DN-nin zəncirin əmələ gətirən nukleotidlərə nəzər salaq. Deməli Bu istə bir nukleotiddim. Qeyd etdim ki, nukleotid fosfat turşuqalığından, karbohidratdan və azot əsasından təşkil olunub. Burada fikir verirsinizsə, hər bir nukleotidin fosfat turşuqalığı və karbohidratı eynidir. Fərqlənlənlər azot əsaslarıdır. Ona görə biz nukleotidləri azot əsaslarına görə adlandırırıq. Bu olacaq adeninli nukleotid qolacaq sitozinin nukleotit timininlə nukleotit guanininlə nukleotit mən qeyd etdim ki azot əsaslarında purin yəni böyük ölçüllü azot əsasları adeninlə guanin fikir versinsə burada da adeninlə guaninin ölçüləri bir-birinə bərabərdir və daha böyükdür Sitozin timininin eyni zamanda RNT-də keçəcək purinlər daha kiçik azot əsaslılardır. Bunlar isə P-birlərinə bir bərabərdir. Deməli, P-səncirin bir hissəcikləri bir-birləri ilə nə şəkildə birləşir ona nəzər salaq. Burada adeninin nukleotidin karbohidratı sitozinin nukleotidin fosfat turşusu qalığı ilə birləşmə vəziyyəti yaradır və 1 mol su ayrılır. Eyni zamanda sitozinin karbohidratı timininin fosfat, timinin fosfat turşu qalığı ilə birləşdiyi zaman da bir 1 mol su əmələ gətirir. Timininin karbohidratı guanininin fosfat turşu qalığı ilə birləşdiyi zaman 1 mol su əmələ gətirir. Burada 4 nukleotit iştirak etdi və 4 nukleotidin bir-biri ilə birləşməsi nəticəsində 3 mol su ayrıldı. Yəni biz burada ən çox 1 düsturundan istifadə edəcək Enzimə mənə digər səntə də bu şəkildə, yəni bir e, nukleotidin fosfat turşu qallığı ilə digər nukleotidin karbohidratı birləşir və 1 bir mol su ayrılır. Eyni zamanda bu hissədə guaninin fosfat turşu qallığı ilə adeninin karbohidratı birləşdi, 1 bir mol su ayrıldı. Adenin nukleotidin fosfat turşu qallığı ilə sitidin nukleotidin karbohidratı birləşdi, 1 bir mol su ayrıldı. Yəni 4 nukleotid iştirak etdiyi zaman 3 mol su ayrılır. Deməli yekunlaşdırsaq, burada toplam 8 nukleotid birləşdi və 6 mol su ayrıldı. Bir zəncirin e, öz arasında birləşməsinin nəticəsində n-1 bir sayda su ayrıldı. İki zəncirin bir-biri ilə birləşməsi nəticəsində isə n-2 sayda su ayrıldı əbturyentlər bunu qarışdırır. Düşünür ki, əgər bir zəncir öz arasında birləşəndə n-1 bir sayda su ayrılırsa, iki zəncir birləşməsi nəticəsində 2n-2 sayda su ayrılacaq. Xeyr, əziz nəzərlər, burada düşünmək lazımdır ki, iki zəncir həm də öz arasında birləşmə mələgətir. Yəni azot əsasları arasında hidrogen rabitələri hesabına birləşmə mələgətirəcək adeninin komplementarı timinindir və onlar bir-birləri ilə hidrogen rabitəsi, yəni 2qat hidrogen rabitəsi hesabına birləşir. Sitozinə komplementar isə guanindir. Sitozinlə guanin arasında isə 3qat hidrogen rabitəsi hesabına birləşmə əmələ gəlir. Sintizdə komplementar olaraq hər zaman adeninin e, sayı timinin sayına bərabər olacaq. Guaninin sayı isə sitozinin sayına bərabər olacaq yaxta adinin sayının qanunun sayının cəmi timinli sözünün sayının cəminə bərabər olacaq. Eukariot hücerlərdə nüvə, mitoxondri və xloroplastlarda, prokariotlarda isə sitoplazmada DNT yerləşir. Nukleotidlər nisbətinə görə nisbətini bu şəkildə yazmaq olar. Yəni adeninin əmsalı guanininə bərabərdir, histozinin əmsalı timininə bərabərdir və adeninlə guaninin əmsalı histozinlə timinin əmsalından daha böyükdür. Biz tentdə hidrogen rabitələrinin sayını tapmaq üçün bu, sayı sayı sayı. bu düsturdan istifadə edə bilərik. Hidrogen rabitələrinin sayı bərabərdir ümmi nukleotidlərinin sayı üzərinə gəlinsin guanininin və yoxsa histozinin sayı. Eyni zamanda bu düsturu da istifadə edə bilərik. Genel rapportarı sayı bərabərdir. 2 vurulsun adeninin sayı + 3 vurulsun guaninin sayı və yaxud da burada guaninin əvəzinə sitozin, adeninin əvəzinə də və timinin deyə bilərik. Deməli, düşünsək ki, adeninin sayı 100dür. O zaman komplementarlılıq prinsipi əsasında timininin də sayı 100 olacaq. Guaninin sayı 200düsə, Komplementarlılıq prinsipə əsasında sitozinin də sayı 200 olacaq. Burada ümumi nukleotidlərin sayı oldu 600. -üz. Biz demişdik ki, ümumi hidrogen abtlərinin sayını tapmaq üçün ümmi nukleotidlərin üzərinə guaninin bayaqda sitozinin sayı gələ bilərik. Bu zaman hidrogen abtlərinin sayı olacaq 800 Və ya da başqa düsturdan istifadə edərək adeninin sayı verilsə 100dür, ümumi adeninlə timin arasındakı hidrogen rabitələrinin sayı 200 olacaq. Üzərinə gəlsin. Sitozin də sayı və ya da guaninin də sayı verilib 200dür. Sitozinlə guanin arasındakı hidrogen rabitələrinin sayı 3 ədəd olduğuna görə 200-ü 3-ə vuraq eləyəcək 600 bu zaman ümumi hidrogen atomlarının sayı yenə 800 olacaq. Yəni istəsək bu düsturdan və yaxud da bu düsturdan istifadə edə bilərik. Yəni bu düsturlardır. Deməli, izləyicilər, bu günki dərsimiz bu qədər. Sağ olun, salamat qalın.